Əsamşaşlar, əzinləyəcəyərimiz, xoş gördüksün hər birinizi, vaxtınız xeyirli, gününüz aydın olsun. 19-cu əsrdə yaşayıb, yaratmış Azərbaycanın ən görkəmli şairlərindən biri də Hacı Əbülhəsən Racidir. Bu demək ki, biz bugün könül dünyamızda Hacı Əbülhəsən Raci haqqında, onun poeziyası haqqında söhbət açacaq. Amma çox təəssüf doğuran məqamlardan biri də budur ki, ümumiyyətlə bu şairin ədəbi fəaliyyəti, yaradıcılığı çox az tədqiq olunub, təhlil olunub. Yəni, bizim əlimizdə çox az sayda məlumat var. Bizdə olan, yəni mənbələrdən aldığımız məlumata görə Hacı Əbülhəsən Raci Təbrizdə dünyaya göz açıb. Seyid Əzim Şirvaniyə görə, yəni onun qeydlərində oxunur ki, o 1834-cü ildə dünyaya göz açıb. Firdun bəy Köçərli isə 1831-ci ildə onun dünyaya göz açdığını iddiasını, yəni bu həqiqəti qeyd edir. Amma hər halda, ümumiyyətlə, o niyə görə az təhlil olunub? Niyə görə, ümumiyyətlə, o az tədqiq olunur? Mənə elə gəlir ki, bunun bir səbəbi var. Yəni, o daha çox dini mövzularda yazırdı. Yəni, dini mövzularda yazılmış mərsiyələr müəllifi olduğundan onu daha çox mərsiyə şairi hesab edirdilər. Bəlkə də bu səbəbdən az təhlil olunub. Hər halda, Hacı Əbülhəsən Raci haqqında çox qaranlıq məqamlar var. Bugün kifayət qədər o qaranlıq məqamlara işıq salacaq. Qonaqlarımızın sayəsində əlbəttə söylənilən söhbətlər çox fikirlərə, çox aydın olmayan məqamlara işıq tutacaq və oxunan qəzəllərlə birlikdə biz bugün sizi könül dünyamıza bax, bu andan etibarən dəvət edirik. Kəsin qədinə bir qabab içəyəb Ustad hər kəsin qədinə bir qabab içəyəb Var bir qaba ki Var bir qaba ki Özgə qabaya sicaf olun Tiz uçak
Bəs hər kəs anlasın gələ göz qürbü qədrini Rubəhlə növşirəm hərifi Məsaf olur Razim Razim Finun şehrdə gərçi vəhidsən Dəm qurma çox kim Bayis lafı kəzaf olur Təşəkkür edirik. Çox sağ olun, çox var olun. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, doğrudan da yaxşı deyilmiş bir fikir var ki, ümumiyyətlə, şairin qocası və gənci yoxdur. Ümumiyyətlə, yaradıcılıq üçün zaman anlayışı, dövr anlayışı yoxdur. Çünki əsər oxunursa, dillər əzbəridirsə, ürəklərdə və yaddaşlarda yaşayırsa, dilə köçürülürsə, bir daha deyirik, deməli, o əbədi yaşardı. Necə ki, az əvvəl bizim çox gənc, dəyərli, istedadlı xanəndəmiz Hüseyin bəy Məlikov Hacı Əbülhəsən Racinin qəzəlini Bayat Şiraz üzərində köklədi. Təşəkkür edirik bu dolğun ifaya görə. Firuz müəllim, Respublikamızın xalq artisti Əliyev, xoş gəlmişsiniz öz dəyərli ansamımızla birlikdə. Ümir Nazim müəllim, Əsədullayev, əməkdar artist və əməkdar incəsənət xadimi bizim çox sevdiyimiz. Həm xanəndə, həm gözəl natiq, həm dəyərli alimimiz, mən belə adlandıram, Hacı Aqil Məlikov bugün qonağımızdır. Xoş gəlmişsiniz Aqil müəllim, siz də zərgər, qədrini zərgər bilər. Ona görə də biz həmişə belə klassiklərimizlə bağlı mövzular olanda birbaşa dərhal həmişə yaddaşı bizə canlı enksiklopediyanı xatırladan Hacı Aqil Məlikovu yada salır. Təşəkkür edirik və başlayaq. Hacı Əbülhəsən Raci sizin üçün ilk olaraq həm bir xanəndə olaraq, bir sənətkar olaraq, bir oxucu olaraq, bir ziyalı olaraq kimdir və necə ümumiyyətlə onu xarakterizə edərdiniz? Buyurun, Hacı Əbülhəsən, Mirzə Əbülhəsən Razi də deyirlər. Bəli. Razi sözünün mənası xaiş edən, iltimas edən, yəni Allahdan həmişə iltimas edən. Aha, bəli. Allah onu beyər ki, həmişə ondan istəyəsən. Allah o adamı beyər. Bu Razi sözü də o mənanı verir. Çox böyük mütəfəkkir şair olub, çox. Baxmayaraq ki, bizim Sovet dövründə bu, demək o, öyrənilməyib. Bu kitab da müstəqillik illərində çıxıb. Sovet vaxtı razı deyilən şey yoxdur, kitab yoxdur. Rəhməti Həzbəbanın dilindən mən bir neçə qəsidəsini, novhəsini sinifdə deyib yazmışam, kasetdə məndə də öyrəyirdim onunla. Amma özə kitabı yoxdur. Amma çox sevilən tərəfindən dərvişlərin, şairlərin, alimlərin bu dilindən düşməyib. El arasında son dərəcə geniş yayılıb bu kişinin adı, çox geniş yayılıb. Bunun
tərcümə-i halı haqqında məlumat azdır, yəqin oradan siz müəyyən şeylər deyirsiniz. Müəyyən şeylər demişəm, amma əsərləri mən əlavə üçün deyirəm ki, ümumiyyətlə qəzəllərini oxuyarkən, əsərlərlə tanış olarkən bir oxucu olaraq bu qənaətə gəlirsən ki, ümumiyyətlə vaxtında sağlığında çox dərin bir təhsil görmüş. Son dərəcə. Dərin biliyə malik olmuş. Əbəs yerə onu Seyid Əzim Şirvani vaxtilə xatirələrində belə yazırdı. Yəni Racini bu cür xarakterizə edirdi. Şirin kəlamlıqda olan bir şairdir Raci. Ümumiyyətlə, rəvan təbli bir şair olub. Çox rəvan təbli son dərəcə. Şair olub. Ümumiyyətlə, və əsərləri həm də ona imkan verir demək ki, klasik Azərbaycan poeziyasına çox söykənib. Onun ümumiyyətlə, bir qəzərində, indi təxminən yadımda deyil, amma sətri tərcüməsi haradasa belədir ki, mən öz nəzmim ilə Füzuli sümüklərini dirildəcəyəm. Deyəsən, ustadı ilə Füzulini hesab eləyib. Ümumiyyətlə, onun şöhrət gətirən ən çox qəzərləri hansılar idi? Və ən çox dillərdə oxunan qəzərlər hansılardır? Bəlkə onu bir balaca xatırlayaq, Aqil müəllim. Nəqşi üzarı aluvi, bunu da deyim də. Deyin, Aqil müəllim, deyin. Nəqşi üzarı aluvi, səfhəyi canda tapmışam. Mən gülü novbaharı bu, fəsli xəzanda tapmışam. Çün zülümata getmərəm, Ab-ı həyat-ı badəsin, zülf-i siyah içində bu, qünsə dəhanda tapmışam. Küy-i nigaridə gözüm yaşını hər görən deyər, Ab-ı həyat-ı çeşməsin, bağ-ı cinanda tapmışam. Dəhri dolanma boş yerə, yəni bu dünya həyatını boş-boşuna əfsanəyə sərf eləmə, mənalı həyat yaşa. Dəhri dolanma boş yerə, dəhrə demə qədimidir. Cilvə-i la məkanı gör, mən bu məkanda tapmışam. Ah, axırıncı beytə xaiş edirəm fikir. Razinin həmişə gərək axırıncı beytlərdə şahbet deyir hamısını. Razi demə ki, nəqdi can vermə bu eşqə var ziyan. Çünki aşıqlara belə tövsiyə olunur ki, əşi bu eşqdən əl çəkün. Yəni, toxunacdan xəbəri olmaz, sonra vardının kasıbdan xəbəri olmaz. Bu da ki, dərsizin də dərddən xəbəri olmaz. Aşiqə kim ki deyirik, bundan əl çək bu yol xətalıdır, razi ona bu axırıncı beytdə cavab verir. Razi, razi demə ki, nəqdi can vermə bu eşqə var ziyan. Mən belə tacirəm ki, hər sudu ziyanda görmüşəm. Allah deyir, bəndədən istəməyim. Məndən istəyin. Mən sizə o istədiyi bizi versəm, o neymət olacaq. Da istədiyi verdi də. Ola bizi istəyək verməsin. O da rəhmətdir. Allahın vermədiyi rəhmət. Niyə? Yağır rəva bilməyib də. Deyib, buna versəm, gedər yolunu azar. Bu lazımdır ki, buna vermək olmaz hələlik. Bax, ona görə razı deyir ki, mən biraz dərdli dağlayam bu işlərdən. Razi demə ki, nəqdi can vermə bu eşqə var ziyan. Mən belə tacirəm ki, hər sudu ziyanda görmüşəm. Aqil müəllim, bu bir həqiqətdir ki, yəni tamaşaçılar da çox yaxşı bilir ki, biz sizinlə, ümumiyyətlə sizinlə bir neçə buraxılışlar eləmişik. Biz iki veriliş həsr eləmişdik, bizim doğrudan çox dəyərli klasik Azərbaycan şairi Seyid Əzim Şirvaniyə həsr elədik. Daha sonra Nəbatiyə sizinlə bağlı çox gözəl, dəyərli bir veriliş həsr etmişik. Ancaq o hələ efirə getməyib, inşallah növbəti həftələrdə o verilişi sizə təqdim edəcək əzizlərimiz. Və indi hal-hazırda Raci dünyasından danışırıq. Ümumiyyətlə, necə fərqləndirirsiniz? Yəni, Nəbatidən, Seyid Əzim Şirvanidən və digər şairlərdən sizin üçün Racinin köklü fərqi nədədir? Belə götürəndə köklü fərq o qədər yoxdur. Yəni, Seyid Əzimdir, Racidir və yaxud ondan qabaq və sonra gələn Nəbati özüdür. Bunlar hamısı klassik üslubda yazan şairlər olurlar. Əsasən qəzər janrında, müxəmməz, təxmis, rübaisindən tüşmü, tərkibbər, tərcimbər, bu işdən məşğul olurlar. Yanaşma fərqli də ola bilər. Qaldı ki, hər bir şairin öz üslubu olub. Seyid Əzim Şirvanini oxuyan kimi, məsələn, şəxsən mən biraz böyük düşməsin, mən deyirəm, bu Seyidin sözüdür. Və yaxud deyirəm, ya, bu Seyid bunu deməyib, qardaş, Seyiddə belə şey yoxdur. Və yaxud Razidən deyən kimi, mən hiss eləyirəm. Çünki Razinin sözündə, Razi bir dəfə bir şeirində bilirsiniz nə deyir? Əvvəli var, onu deyəcəm inşallah. Axırda deyir ki, sənin kəlamını raci, məlih edib Mövla. Allah-u Teala sənə bir üstünlük verib başqalarına nisbətən. Sənin sözlərinin biraz şirin olmağı ilə yanaşı, biraz da duzludur.
Demek şirdinin gereği tuzu yolu. Bunu ben bir defa demişim. Melih duz sözündendir aslında. Duz sözündendir. Deyir, senin kelamını razı, melih edib Mövla.